Report İnformasiya Agentliyi olarak redaksiyamıza olunan çoxsaylı müraciətdən sonra mövcud vəziyyəti bir də gözlərimizlə görmək istədik və üz tutduq Maştağı qəsəbəsində yerləşən qum hamamına. Bakının Maştağı qəsəbəsində yerləşən tarixi qum hamamının vəziyyəti son günlər müzakirə mövzusuna çevrilib. Tarixi hamamların əksəriyyəti memarlıq abidəsi kimi qorunur, bəziləri isə təmizliyi rəmzi hesab olunmasına baxmayaraq zibilliyə çevrilib. 14-cü əsrə aiddir. Şirvanşahlar dövründə, demək, hələ 80-ci illərin əvvəllərinə qədər bu qum hamamı demək fəaliyyət göstərmişdi. Deyilənə görə, yaşlı əhalinin dediyinə görə qum hamamının giriş hissəsində, giriş qapısının üzərində yazılı daş kitabı da olmuşdu ki, hal-hazırda indimizə, dövrümüzə qədər bu yazılı daş kitabı gəlib çatmamışdı. Qurmuşlar, memarlıq plan qurmuşlar, nəzər saltan görə bilək ki, alt hissədən və üst hissədən var. Üst hissədə 2 günbəz, alt hissədə isə demək, soyunub giyinmə, yuyunma və xəzinə hissəsindən ibarətdir. Hamamın demək, o orta əsrlərdə qızdırıcı kimi, hamamı qızdırmaq üçün mazutdan istifadə olmuşdur. Və mazut vasitəsilə hamam qızdırılmışdır. Hamamda demək, nəzər saltan, hamamın yarı hissəsi görür ki, torpağın altındadır. Və o da, bu da onunla əlaqədardır ki, o dövrdə buranı tikmiş memar ustalar və planlı şəkildə bunu etmişlər ki, hamamın istiliyinin verilməsinə asılı olmayaraq, hamam yayda, sərin, qışda isə isti olsun. Kənd əhalisi isə məişət tullantılarını hamamın pəncərələrindən içəri atır. Bizim mədəni irsimiz olduğu kimi həm də bizim irsimiz. Yəni mənim atamın babası Necəf rəhmətli bunu qumun altından tapıb. Ona görə də bu hamama qum hamamı adı verib. Təəssüf ki, dədə-babalarımızın bizə gətirib çatdığı bu irsi biz özümüz boynumuza alıram ki, məsuliyyətsizlik yüzündən. Yəni ki, bütün zibilliyə çevirmişik. Yəni mən bunu həm əlaqədar təşkilatlarda görürəm, həm özümüzdə sakinlərdə görürəm. Demək olar ki, 50-50-yədir bunun bizim. Çəkiliş apardığımız zaman Sabunçu rayon icra hakimiyyətindən bu əraziyə nümayəndələr cəlb olunaraq abidənin tullantılardan təmizlənməsi işlərinə başlanıldı. Sakinlərin sözlərinə görə problemin kökündə yaxınlıqda zibil qutularının olmamasıdır. Yaxınlarda zibil konteynerləri var? Yox, indi də əsas səbəblərdən biri də odur, yəni ki, zibil konteynerləri olmuyor. Biz ona baxmayaraq yenə yəni ki, bu mədəni irsi bu günə çevirməyə bizim haqqımız yox idi.